Ölkəmizin digər regionlarından olan sağlamlıq imkanları məhdud şəxslərin ve şəhid ailəsi üzvlərinin Muxtar Respublikada müalicəsi devam etdirilir. Səfər çərçivəsində qonaqlar üçün konsert proqramı təşkil olunub. Ölkəmizin digər regionlarından olan sağlamlıq imkanları məhdud şəxslər və şəhid ailəsi üzvlərinin Muxtar Respublikaya səfəri və müalicələri təşkil olunub. Naxçıvan Diagnostika Müalicə Mərkəzinin və Duzdağ Fizioterapiya Mərkəzinin imkanlarından yararlanıblar. Həmçinin səfər müddətində qonaqlar Muxtar Respublikanın turizm əhəmiyyətli məkanlarına ekskursiyalar aparılıb, onlar üçün Duzdağ Otelində sağlamlıq imkanları məhdud ifaçılardan ibarət İnan Musiqi Qrupunun konsert proqramı təşkil olunub. Qeyd edək ki, ölkəmizin digər bölgələrindən sağlamlıq imkanları məhdud şəxslərin Muxtar Respublikada müalicəsi növbəti aylarda da davam etdiriləcək. Xosrov İbrahimov, Uğur Bağırov, Xəbərlər.